Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Xırdalan şəhərində yerləşən yeni bir iki mərtəbəli evimiz satışa çıxdı. Təqdim edirəm izləyicilərə, bir yerdə baxalım. Bura evin həyətidir. 5 otaqdan ibarətdir, sənədi qupçadır. Çox rahat yerdə yerləşir. Avtobus dayanacağından maksimum 20-30 metr məsafədə yerləşir. Baxın, görürsünüzmü? Mərtəbələr arası monolit betondur. Sənədi qupçadır. 5 otaqlı, əla təmirli. İndi keçirəm evin içərisinə. Bir yerdə baxalım. Baxın, görürsünüzmü nə gözəl təmir ediblər. Genişdir, bax. Qiyməti çox münasibdir. 68 min manat ilkin qiymət təyin olunub. 5 otaqlı, 2 mərtəbəli sənədi qupca. Burada böyük bir qonaq otaqdır. Baxın, super təmirli 5 otaqlı. Təcili satılır. Dəyərindən aşağı qiymətə satılır ev. Burada belə bir qladovka düzəldiblər bəzi əşyaları yığmağa. Çox geniş dəhlizi var, baxın. Görürsünüzmü? Əla təmirli. Bura mətbəxidir. Mərkəz bir yerdə yerləşir. Bura sanuziya sanitar qovşağı. Baxın. Aksesuarlar satıcı tərəfindən təmin olunacaq. İndi qalxıram ikinci mərtəbəyə. Mən gəldi ikinci mərtəbəyə. Burada bir yataq otaqdır. Pəncərlərin hər birinin qarşısı işıqlıdır. Kombi sistemi çəkilib hər etaca. Baxın, görsün. Axıra qədər hər tərəfi cütdaş altı ki. Bura digər otaq. Ümumilikdə yerləşir bir böyük zal, dəhliz, mətbəx, hamam, tualet. Bunlar yerləşir birinci mərtəbədə, ikinci mərtəbədə isə yerləşir 4 dənə böyük yataq otağı. İlkin qiyməti 68 min manatdır. Satışda bundan başqa da evlərimiz var. Zəng vurub məlumat ala bilərsiniz. Kanala abunə olmağı unutmayın.